buna bağlı dedim mi ki, olar mı ki bir torpaq verəsə, nazirliklə danışasam? Səfərlə demişim. Mən demişim, heç olmasa bu arada məni bir müvəqqət bir evlə təmin elə yaşayayım. Deyil, mən heç kimi evin sağa verəmək. Yani o çox keyif gəlmişim, o yüzden getmək utandım. Ağdam rayonu Quzanlı qəsəbəsinin sakini olan Əliyev Firuz vətən müharibəsi qazisidir. Suqovşan istiqamətində yaralanan qazinin hazırda sağ qolu işləş deyil. Yeni ailə quran Qarabağ qazisi kirayədə qaldığını, kömək üçün icra başçısı Vaqif Həsənova müraciət etsə də heç bir yardım edilmədiyini deyib. Ətraflı qazinin özündən eşidək. Bu günləri biz qazi qardaşımız Əliyev Firuz bəy ilə birlikdəyik. Qardaşımızın şikayətini yaxından biləcəyik. Zəhmət olmasa əvvəlcə ad familiyadır deyək. Əliyev Firuz Orucoğlu. Əliyev Firuz Orucoğlu. Orucoğlu. Quzanlı qəsəbəsindən qalsan, Ağdamın. Bəli. Aha, kirayədə yaşayırsan. Bəli. Neçənci qrup qazısan? İkinci qrup. İkinci qrup. Nədir ağrıların? Əlin işləmir. Sağ qolum işləmir. Sağ qolum işləmir. Allah şəfa versin. Harda yaralanmışsan? Tərtər talış qovşan istiqamətə gedən döyüşlərdə su qovşanda yaralanmış. Aha. Aydındır. Mən bilirəm ki, ən çox orada həm şəhidimiz var, həm qazimiz var. Yəni su qovşan təlaş. Çünki mən əksər şəhid qazilərinin evində olanda olub, onlar da onu deyiblər. Nə qədər müddət əlliyə almışsan? 7 ay. 7 ay əlliyə almışsan. Ailə qurmuşsan. Bəli. Evladınız yoxdur hələ. Aha. Kirayələrdə yaşayırsan. Bunu 8 aydır kirayədə yaşayırsan. 8 aydır. 8 aydır neçənci evdəsən hocam bura? Neçənci evdir? 2-ci. 2-ci evdir. Bayaqlarda bir söz dedin ki, 5 daşımaqdan yorulmuşam. Yəni belə bir vəziyyətdə bəs rayon icra hakimiyyəti başçısı cənab Vaqif Həsənov qəbulu getmisənmi? Bir evlə təmin olunmanla bağlı ki, bəs mən evlə verim. Nə deyiblər? Bunu 8 aydır vallahi dəfələrlə gedirəm. Deyir mən ev tikmirəm. Hava qaziləri ev tikəyə yonda da verəyəm. Da getməyə utanıram. Elə gedirəm elə cavab verir ki, da özüm də utanıb qayıdıb gəlirəm. Deyir mən ev tikmirəm. Tezlər getdirəm, mənə kömək edir, nə var, sakirə pulu verməliyəm. Dövlət sağ verir. Nə olar ki verəndə, mən o günləri Sabirabadda baxdım, icra hakimiyyəti dedi ki, biz qazinin kira haqqısını ödəyirik. O adam pina evində olur, qalxıb düşə bilmir deyin, ona görə biz onu ödəyirik. Bəs demədim ki, cənab bacı, maddi dəstək olardan kiramını ödəyə bilmirəm. Götürüb bir sahil babayı və cənab sahil babayı və müraciət edərdin. Bir mənə bir torpaq sahəsi verərdin, nazirlik də gəlib mənə ev tikərdi. Qazilərin Ağdamda müharibə necə deyirlər, işğaldan azad olmuş torpaqlar, artıq cəmaət evlərinə gedəcək. Hardadır ki, qazilərin evdə tikələr bundan sonra? Bura Bərdə deyil, digər rayonlar deyil, tam olan rayonlar deyil ki, orada nə vaxtsa qazilərə tikilsin. Və yaxud da qazilərə tikilmək 1 ay, 2 ay, 5 il, 3 ilin planını nəzərdə tutulmayan bir şeydir. Yəni bununla bağlı dedim mi ki, olar mı ki bir torpaq verəsən, nazirliklə danışasan? Səfərlə demişim. Mən demişim, heç olmasa bu arada məni bir müvəqqət bir evlə təmin elə yaşayayım. Deyil, mən heç kimi evin sağa verəmək. Yani o çox keyif gəlmişim, o yüzden getməyə utandım. Aydındır. Bəs necə dolanırsan? Onlar da görsün. Nə qədər kiray haqqı ödürsən? 150 manat. Kommunal zadı 200 manat açıq. Yəni 200 manat rayon icra hakimiyyətinin sadə dəstək olma imkanı yoxdur. Daha belə çıxdı. Xeyr, valla gelib bir dəyəm ki, dedim, mən sakirə bol verən deyəm. Bəyat danışıqlarımızda dedin ki, batçı toyumda da iştirak edin. Nə qədər kömək edirəmişdi toya? 100 manat pul yazılmışdı. 100 manat pul yazılmışdı. Və bəyatlarda dedin ki, mən danışanda həmişə deyir ki, toyunda da iştirak etmişəm. Nə istəsən məndən? Mən də gedirəm deyir, nə verməsiz deyirsən. Mən elə qavamı elə sözlədi ki, qayıt çıx gəldi körpəş. Bəs demədin ki, dana göndərən oğlanlar heç bir dəfə dilinə gətirmir ki, mən sənin toyunda dana göndərmişəm. O 100 manat puldur da. İş o mənə layiq oğlan deyirəm ki, o 100 manata layiq oğlan deyirəm ki, sən bir oğlan bir ay böyüdürsən. Bir ayda getmirəm. Bu 8 ayda o icra hakimiyyətində yatıram. Bu gün həm o mən tanıyır. Gedirəm. Deyir mən nə ev tikmirəm, nə də ev vermirəm. Ha vaxtsa ev veriləndə verir. Bəs o gün Ağdam icra hakimiyyəti bir icra hakimiyyətinin rəsmi Facebook səhifəsində icra başçısı qazilərlə oturub çay süfrəsi ətrafında bütün məişət problemləri qazilərlə görüşür. Orada deyir ki, bütün qazilərin problemlərini həll üçün aidiyyətli orqanlara müraciət elədi. Həll elədi, nə falan belədir. İndi yadına çıxıb mərzim ola bilər, yanlışlıq edə bilərəm, səhvlər edə bilərəm. Amma məsələ tam o cür idi. Həmin o toplantıda sən də iştirak edirdin mi? Mənim o çağırmıyım. Dəvət eləmirlər. Onda belə başa düşürəm ki, yəni qazilər də bölünübdə, batçının dostları və batçının necə deyirlər də belə qəbul olunmayan, yəni ali seçkili var, belə başa düşürəm. Yəni 5-10 adamın yığışı burada qazilərin adından danışır. Onun yəni, üzvü mənə görməsə heç bilmir ki, mən kiməm, nəticəyim. Mən belə görəndə bilir ki, qazidir. Aydın. Bir dəfə gəlib maraqlanmır. Bu qapını açıbmı? Bir dəfə özlədə bax, budur burada 10 metrdir, icra hakimiyyətindən bura. Bir gəl bir çayın içə, belə bir şey olmuyor ki, təzə ailə qurmuşsunuz, Allah xoşbəxt edəsin, nə qulluğa, nə sözü. Gedəsən bir gün orada tapırsan, 5 gün tapırsan, deyil. Harada olur ki? Ben nə bilim, harada.
Aha. Mən buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə Cənab Sahil Babayevə müraciət edirəm. Mən bir dəfə Tərtənin icra bacısı bir şəhid ailəsi vardı. Oğlu şəhid oğlu idi. Evləri daxmaları ağır gündə idi. Mən onu həmişə deyirəm. Nəsə oğlan özü də şəhid oğlu, evin tək oğlu idi. Xəstə idi, ağır xəstə idi. Nəsə elə oldu ki, mən yaşaması mümkün deyildi. Heydər Əli Fondu ilə danışdım. Sağ olsun. Doğrudan da Mehriban xanıma təşəkkür edirəm. Minnətdaram. Heydər Əli Fondu dərhal şəhid oğlunun himayəsini götürdü. Onun əməliyyatı üçün, Türkiyədə əməliyyatı olmasın üçün köməkliyə. Getdim oradan da Müstəqim müəllim yanına, Tərtənin icrabatçı yanına. Deyim Müstəqim müəllim, xaricəm o şəhid ailəsinin evi vəziyyətdədir. Mənim yanımda götürdü, Cənab Sahil Babayev də zəng elədi. Sahil Babayev təşəkkür edirəm. Ona böyük, qəşəng bir möhtəşəm ev tikdi. Allah oğlana rəhmət eləsin, amma oğlan yaşamadı. Heydər Fondu hətta onu Türkiyəyə belə göndərə bilmədi. Amma əlindən gələn dəstək əsir qəmətdə Heydər Fondu özü yaxşı, qazidir. Məmur var ki, oğlu İspaniyada kazino qabanda poz verir. Bu da belə bax, bu vəziyyətdə. Cavan ailədir. Bir əli işləmir. Bunu siz tək buna qazi kimi baxmayın. Baxın ki, bu oğlanın əli əbədi işləməyəcək və o sizlərdən ötəri, bizlərdən ötəri o vəziyyətə qalıb. Nə olar? Gəl bir qeşək çayını, cənab bacı. Məhkəməyə verməyə hesab deyək. Oğulsan bu işlərdən gör deyim halaldır, təşəkkür eləm. Var ol sənə cənab bacı. Zaten belədə də təşəkkür eləm, var ol. Bir ölkədəki şəhidin şəhidi erməni şəhid eləyir, qardaşım da Azərbaycanda məmur məhkəməyə verir. Bir ananın, iki balasının birini erməni əbədi məhv eləyir, birində türmələrdə cənab bacımı sürütmək istəyir. Bundan artıq nə ola bilər ki? Gözəl. Amma nə olar? Mən o türmədə yatmağa hazır oğlanam. Mən elə şeylərdən qorxsaydım, telefonu əlimə almazdım. Bir şey icra bacısın, dur gəl bunlara. Geçək biz çayını iç. Hətta prezident də dəfələrlə çıxışında deyir, xalqın yanında olun, qazilərə diqqət göstərin. Geçək bunların bir problemlə bağlı. Götür cənab Sahil babaya və zənginə. Özə mən bilirəm, Sahil müəllim belə məsələlərdə çox diqqətçildir. Zənginə, danış, xahiş elə. Geçək o məmurlar, millədələr məhəlləsi var idi, Aqquzanın, o məhkəmənin yanında. Orada bir 4 saatına yer ver. Sahil müəllim də komandanı yollasın, gəlsin bir ev tiksinlər. Qəşəklə iştirak edin, təşəkkür edin. Bu yaşlı qardaşımız nəyə? Bu vəziyyətdə olmalıdır. Kimisinin balası İspaniyada, İtaliyada, Maldiv adalarında, Kip pozalarında fotolar yayacaq. O oğlu da bu vəziyyətdə olmalıdır. Bəs Allah bunu götürərmi? Allah bunu necə götürür? Necə götürür? Mən onu anlaya bilmirəm. Düzdür, mən bəlkə səbirsizəm, Allah səbri genişdir. Buyur qardaş, cənab prezidentimizə, Sahil Babayevə, cənab nazirimizə müraciət edəm. Cənab prezidentə, mən sosial müdafiə nazirəyim, Sahil Babayevdən xahiş edin, mənə evinə təmin etsin. 8 ay 2 ələrdə qalmışıq, 5 daşımaqdan valla yorulmuşam. Mənə evinə təmin eləsin. Yəni bu dövlətin imkanı yoxdur ki, bir dənə mavi bir otaq levdik. Demirəm, amma şəhərdən ev versin. Haradasa bir dənə sıxınızaq yer versin. Aydındır. Ad familiyavı deyir? Əliyev Fehri Zorucuoğlu. Aha. İkinci qrup Qarabağ əhalisisən. Bəli. Qazisisən. Bəli. Əziz qardaş, telefon nömrəm də deyir? 050-837-7278. Aydındır. Əziz və dəyərli dostlar, sizlərin hər birinizdən qazilər baş tacımızdır deyirsiniz. Bax, hər əliniz bəyənin, rəy yazın və paylaşın ki, istimailəşsin. Mən, siz mənə zəng elədiniz, düzdür mü? Bəli. Dəvət elədiniz. Küskünsüz. İcra bacısından, məmurlardan, laqeydçiliyindən, biznesiz, düzdür mü ata? Mən də gəldim, çəkdim, təmənnasız. Bir stəkan çay içdim, düzdür mü? Sağ ol. Mən imkansız bir adamam. Həftənin 3 günü çörəyə almağa pulum çatır, 3 günü tapılmır. Ac yola verir. O boyda da yolu vurub gəlirəm. Məmur, canın çıxsın, gəl qazinin yanına. Qazinin yanında ol. Cənab prezident dəfələrlə çıxış edir. Qulaqlarınızda problem varsa gedin həkimə yudurdun. Bir qazinin yanında olun, şəhid ailəsinin yanında olun, vətəndaşın yanında olun, xalqın yanında olun. Olun. Məni tutdurun, həbs elətdirin. Yetər ki, qardaşımın problemini həll edeyim. Qardaşıma kömək edeyim. Mən buradan
cənab prezidentimizə, hörmətli Sahil Babayevə müraciət edirəm ki bu axsaq qardaşımızın, qazi qardaşımızın problemini həll eləyəsiniz. Və təşəkkür edirəm. Videonu bəyənin, rəy yazın və paylaşın ki, istimal etsin.